Hər vaxtınız xeyir olsun. Saatlarınız 17:00 göstərir Səhiyyə televiziyasında xəbər vaxtıdır. Çox sevdiyim bir mövzudan danışacağıq, qısqanclıq mövzusundan. Əslində, qısqanclıq təkcə sevgidən yox, elə sevgisizlikdən də yarana bilir. Təbii ki, fərqli bir şeylərdir, fərqli insanlara xasdır. Amma qısqanclıq duyğusunun altında önəm verdiyimiz o insanı itirməkdən yaranan qorxu və münasibətin pozulması nəticəsində yaranan qayğı yatır. Sevən insan qısqanar ifadəsi isə sadəcə nəsirdən nəslə keçən bir ön yarıqdan başqa bir şey deyil. İnsanlar yaşadıkları dərin qısqanclıq hissini açıqlamaq üçün daha doğrusu bu ifadəni işlədirlər. Lakin araşdırmalar göstərir ki, qısqanclığın sevgi ilə heç bir əlaqəsi demək olar ki, yoxdur. Çünki qısqanclığın tərkibində həm sevgi, həm də nifrət var. Sevginin payının az olduğu bu duyğu, sevginin sözün əsl mənasında kölgəsidir. Sevirsə, deməli qısqanır ifadəsini tez-tez işidirik. Qısqanclığı sevgi adlandırırlarsa da, bu xüsusiyyət əslində inamsızlıq və yaxud özününkiləşdirməyin ifadəsidir. Düzdür, bütün insanlar sevdiyi insandan vəfa, sədaqət gözləyir, amma bütün insanlar, istər kişi istərsə də qadın olsun, sevdiyi insanı itirməkdən qorxur. Lakin mütəxəssislər bildirirlər ki, qısqanclıq sahib olmaq hissindən yaranırsa, burada sevgidən söhbət gedə bilməz. Həmçinin qısqanclıq hissini yaşayan insanlar daxili dünyalarında çatışmazlıq duyğusu ilə yola getməyə çalışırlar. Belə halda isə ailədə xoşa gəlməz hallar yaranmağa başlayacaq. Qısqanclıq əslində özgüvən əksikliyindən yaranır. Çünki əgər biz partnyorumuzu qısqanırıqsa və bu qısqanclığın da əslində norması var. Bəzi normal qısqanclıqlar, yəni yüngül qısqanclıqlar insanı yaxşı hiss etdirir. Yəni bu qısqanclıqlar mənimsəmə, yəni sahibləmə duyğusundan gəlir. Amma elə də var ki, insanın həyatını qısıtlayır. Məsəl üçün, qısqanclıq adı altında psixoloji, fiziki şiddət görən çoxlu sayda qadınlar var. Hansı ki, misal üçün, işləməyə icazə vermir və yaxud da çölə çıxmağa icazə vermir və bunun adına da qısqanclıq deyilir və bu qısqanclıq da sevgiyə yozur. Əslində, bu sevgi deyil. Bu, toksik bir davranışdır. Psixoloq bildirir ki, qısqanclıq uşaqlıqda yaranır. Əsas səbəbini uşaqlıq illərində axtarmaq lazımdır. Azyaşlı uşaqlarda görünən qısqanclıq ümumiyyətlə 2-5 yaş arasında ailəyə yeni gələn körpələrlə ortaya çıxır. Uşaqların münasibəti çox vaxt da valideynlərin ayrı seçkiliyi ilə əlaqədardır. Valideynlərdən biri ya da hər ikisi bəzən uşaqlardan birini özlərinə daha yaxın hiss eləyirlər və ya birinin daha ağıllı, daha qabiliyyətli olduğunu düşünürlər. Bu düşüncələr bilərək ya da bilmədən uşaqlarla olan münasibət öz əksini tapa bilər. Əgər bir oğlan və yaxud da qız ailədə müşahidə edirsə ki, atasında qısqanclıqlar var, anasına qarşı və yaxud da bacısına qarşı, hər hansısa bir qısqanclıq dediyim qısıtlamadır, yəni qısıtlama, yəni mənfi qısqanclıq varsa, müşahidə yolu ilə özünə keçirə bilər. Bundan da əlavə, əgər uşaqlıq dönəmində uşaqlar arasında ayrı seçkilik olursa, məsəl üçün, qız uşağına daha çox dəyər verilir, sevgi verilir və bunda oğlan qısqanclıq hiss eləyə bilər və gələcəkdə də bu duyğusunu, bu travmasını bastırmaq üçün öz həyat yoldaşını qısıtlamaya başlaya bilər ki, çünki düşünür ki, qadınlar daha önəmlidir və bunu bastırmaq üçün onu qısıtlaya bilər, yəni bir növ qısqanclıq eləyə bilər. Və yaxud da əksinə, əgər uşaq vaxtlarından oğlan uşaqlarına daha çox dəyər verilibsə, daha əl üstündə tutulubsa, qızlar bundan qısqanclıq yarana bilər. Araşdırmalara görə qısqanc insanlar 10-15 il daha az yaşayırlar və bu cür insanlar hipertoniya, ürək damar xəstəliklərindən əziyyət çəkir, həmçinin təxminən 60-65 yaşında vəfat edirlər. Təbii ki, istisnalar azdır. Qısqanclığın həddi müxtəlifdir. Belə ki, sivil ölkələrdə yaşayan insanlarda qısqancların sayı çoxdur. İnkişaf etməmiş ölkələrdə isə seksual inama əhəmiyyət vermirlər. Qadınlar kişilərə nisbətən daha qısqanc olurlar. Kişilərdə bu his ağır və qətidir. Lakin onlar 2 dəfə artıq xəyanət eləyirlər. Şahnur Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Bir çox hallarda yağlar səbəbilə həzimsizlikdən şikayət eləyirik. Hətta deyim ki, xroniki streslə də əlaqələndirilir. Mədə xəstəliklərinin meydana gəlməsində şirin, ədviyyatlı, qızardılmış, yağlı qidalar, qida dəyişikliklərdə mühüm rol oynayır. Ekspertlər bununla bağlı daha ətraflı məlumat verirlər.
Texnologiyanın inkişafı və sürətli həyatın gətirdiyi yeniliklər nəticəsində ortaya çıxan böyük problemlərdən biri də müasir dünyada ürək yanması, ürək bulanması, həzimsizlik, şişkinlik və mədə ilə bağlı hər cür xəstəliklərin və şikayətlərin ortaya çıxmasıdır. Ən çox rast gəlinən mədə problemlərindən biri olan həzimsizlik əhalinin yarıdan çoxunda rast gəlinir. Bu və buna bənzər mədə pozğunluqlarının əsas səbəblərindən bəziləri balanssız qidalanma, yuxusuzluq, spirt istifadəsi və mədəyə zərər verən bəzi virus növləridir. Mineral və vitaminlərlə zəngin meyvə və tərəvəzlər, zülal əsaslı qidalar həzm sisteminin ən yaxşı dostlarıdır. Lifli tərəvəz və meyvələr xüsusilə çuğundur, alma, avokado, göyərti, şirin kartof, yer kökü, xiyar və gavalı sağlam həzm sistemini dəstəkləyən qidalar arasındadır. Bu qidalar asanlıqla əldə olunsa da, onların tərkibində olan həll olunan və həll olunmayan lifin miqdarı və zəngin vitamin və minerallar mənbəyi kimi insan orqanizminə faydaları saysız hesabsızdır. Bu tərəvəz və meyvələri süd və ya qatıqla istehlak etmək daha dadlı və cazibədar görünə biləcək bir istehlak üslubudur. Həzm prosesində birinci düzgün qidalanmaya, qidalanma rejiminə fikir verilməlidir. Xəstələr vaxtı-vaxtında qidanı qəbul etməlidirlər. Səhər yeməyi məsələn saat 8-9 arası, günorta yeməyi saat 1-2 arası, axşam yeməyi də 7-8 arası. Ən azından qida qəbulundan 1 saat sonra maya qəbul olunmalıdır. Qida qəbulundan sonra yaxşı olar hərəkət eləsinlər, uzanmasınlar, çünki bu həzm proseslərində problem yaradır, köp yaradır, həzmsizlik verir. Ona görə və qidada məsələn köp verən noxudlu, lobyadı, paxladı, onlardan imkan dərəcədə az istifadə etməlidirlər ki, çünki əgər xəstənin mədəaltı vəzində ödündə problemlər varsa, təbii ki, bu qidaları qəbul edəndən sonra köp və həzmsizlik verəcək onlara. Həkimin sözlərinə görə yeməkdən dərhal sonra qəbul edilən çay, kofe və digər bu kimi içkilər birbaşa olaraq həzm sisteminə mənfi təsir göstərir və hətta həzm sistemini sıradan çıxarır. Qida qəbulundan sonra mayeni qəbul etməyə düzgündür, çünki qida mədəyə düşəndən sonra 12 barmaq barsağa daxil olandan sonra mədəaltı vəzinin fermenti, o kisəsinin fermenti, onlar tökülürlər onun üstünə ki, həzm olunsun və xəstə mayeni qəbul edəndə bunlar durulaşır. Durulaşandan sonra həmin həzmə gedə bilmir. Xəstədə köp yaranır, həzmsizlik yaranır və ona görə yaxşı olar qida qəbulundan ən azı 1 saat sonra çay, su, yeməkdən 1 saat sonra. Soklar təbii ki, ac qarına yaxşıdır. Yeməkdən yarım saat qabaq qəbul olması yaxşıdır. Amma sulardır, deməli çaydır. Yeməkdən 1 saat sonra qəbulu daha düzgündür. Qeyd edək ki, həzm sisteminə zərərli qidalarla yanaşı həzm sisteminə faydalı olan qidalar da var. Bu qidalar ümumiyyətlə insanların yaşadığı həzm sistemi pozğunluqlarının əsas səbəbləridir və hətta yeganə səbəb kimi göstərilə bilər. Bu qidalara mədə və bağırsaq problemlərinə səbəb ola biləcək ədviyyatlı qidalar, qızardılmış qidalar, işlənmiş qidalar və tərkibində kofein olan qidalar daxildir. Bundan əlavə süd, pendir və yağ kimi tərkibində laktoza olan qidalar artıq həzm problemi olan insanlara zərər verir. Biləcək qidalardandır. Lazım olduğunda çox istehlak edilərsə, mədə yanması və mədə narahatlığı kimi mədə problemləri yarana bilər. Qəlyanaltı istehlak edərkən meyvə və qoz fındıq kimi sağlam qidaları seçmək vacibdir. Yuxudan əvvəl yemək yeməmək lazımdır. Yatmazdan əvvəl qəbul edilən qidalar isə insanın yuxuya getməsini çətinləşdirir. Mütəxəssislər gün ərzində bol mayı qəbul etməyin həzm sisteminin yaxşılaşmasına kömək etdiyini bildirir. Fərid Yusif, Bəxtiyar Nəsirov, STV Xəbər. Günümüzdə gözəllik və gənclik 10-du, 9-u dermatoloqlar və kosmetoloqlardır təbii ki. Dermokosmetoloqların birinci milli konfransı keçirilib, konfransda yerli mütəxəssislər iştirak ediblər, dermatoloji və kosmetoloji mövzularda müxtəlif müzakirələr aparılıb, elmi məruzələr dinlənilib. Səhiyyə Nazirliyi və Təbibin Dəstəyi Azərbaycan Dermatovenerologlar Elmi Cəmiyyəti İctimai Birliyinin təşkilatçılığı ilə Azərbaycan Dermatokosmetoloqlarının birinci milli konfransı keçirilib. Konfransda əməkdar elm xadimi Profesor Zülfüqar Fərəcov və təbibin icraçı direktorunun müavini Araz Nəsirov açılış nitqi ilə çıxış ediblər. Cavan həkimlərə dəstək olmaq, onlara dermatokosmetoloji işlərdə yaxından köməklik göstərməkdir. Çünki bu cavan, belə deyək, bizim həkimlərimiz,
Bunlar bizim geleceğimizdir. Tədbirin elmi hissəsində dermatologiya və kosmetologiyanın müasir problemlərinin müzakirəsinə həsr olunan 4 panelli müzakirələr nəzərdə tutulub. Bu panellərdə müxtəlif səhiyyə ocaqlarını təmsil edən 26 məruzəçi iştirakçılarla öz təcrübələrini bölüşüblər. Qeyd edək ki, konferans ümummilli lider Heydər Əliyevin 100 illiyinə həsr olunub. Əsas məqsədimiz bu konferansı keçirməyə Azərbaycanın tanınmış, Azərbaycanın öndə gedən həkimlərinə, həmçinin də cavan həkimlərinə platforma verməyə, çıxır üçün platforma verməyə. Bu konferansla təsdiq eləmək istəyirik ki, Azərbaycanda gözəl, bilikli həkimlərimiz var, dermatologiya, kosmetologiya üzrə və bu konferans bizim həkimlərə platforma verir, özlərini təqdim eləsinlər, öz bilikləri ilə bölüşsünlər, gözəl müxtəlif texnikaları ilə bölüşsünlər. Milli dermatokosmetoloji kongres keçirilir. Burada bizim məqsədimiz nədir? Cavan dermatovenerologlar, dermatokosmetologlara deməli burada bilgiləri qəbul edə bilsinlər, öz savadlarını artıra bilsinlər. Çünki onlar bizim gələcəyimizdir. Bizim də əsas məqsədimiz odur ki, bu öz cavan gənc həkimlərimizə dermatologiyanı, dermatokosmetologiyanın dərinliklərini öyrədə bilək. Dermatoloji deməli problemlərlə əlaqədar da məruzələr dinləniləcək. Birinci Milli Dermatokosmetoloji Konferansı Azərbaycanda ilk dəfə keçirilir və Azərbaycan Dermatovenerologlar Elmi Cəmiyyəti nəzdində keçirilir və bizim konferansımızın özəlliyi bundadır ki, biz platformanı yerli spikerlərimizə, yerli mütəxəssislərimizə vermişik. Çünki bizim çox gözəl və savadlı öz həkimlərimiz var. Və bizim hədəfimiz budur ki, biz Azərbaycanda dermatologiyada və dermatoloji estetikada bir birlik yaradaq. Mən bilirəm ki, bizim gənc nəslimiz üzünü xaricə tutur, amma ehtiyac duymasınlar, çünki bizim özümüzün çox savadlı və gözəl həkimlərimiz var. Konferansın elmi hissəsi dəri xəstəliklərinə müasir yanaşma, kosmetologiyada müxtəlif korreksiya üsulları mövzulu müzakirəli panellərlə başlayıb. Tədbir dermatoloq və kosmetoloqlarının elmi praktik bacarıqlarının artırılmasına öz töhfəsini verəcək. Tədbirin təşkilatı dəstəyi Conora Events şirkəti tərəfindən təmin edilib. Şahlan Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Bəli, getmə zamanı gəlmişsə dayan demənin, vaxt keçmişsə dön demənin, eşq də bitmişsə yenidən demənin heç bir faydası yoxdur. Bizə də ayrılan vaxt burada bitir. Biz də sizə sağ ol deyirik. Özünüzə və yaxınlarınıza yaxşı baxın.